Mayın 20-sində bir qrup gənc Atatürk mərkəzində Güney Azərbaycan problemi ilə bağlı dərimi masa keçirib. Tədbir İranın rəsmi İran qəzetinin 2006-cı ilin mayında Türk millətini təhqir etməsi və buna cavab olaraq həmin il mayın 22-sində Güney Azərbaycan şəhərlərində başlanan hərəkatın 5-ci il dönümünə həsr edilib. Politoloq Niyaz Qara 2006-cı ildə başlanan hərəkatı Güney Azərbaycan Milli Azadlıq Hərəkatının tərkib hissəsi adlandırıb və rəsmi Tehranı Türk varlığını inkar etmək siyasəti yürütməkdə ittiham edib. Politoloq Talih Əliyev isə Ərəb inqilablarını xatırladaraq bu dövrü avtoritar rejimlərin sonu erası adlandırıb. İrandakı hakim rejimində siqutuna çox qalmadığı vurğulanıb. O, Güney Azərbaycan türklərinin daha çox təşkilatlanmağa və baş verən hadisələrdə düzgün mövqe tutmağa ehtiyacı olması önə çəkir. Çıxış edən digər natiqlərdə Güney Azərbaycanda milli azadlıq mübarizəsinin bugün də davam etdiyinə və bu mübarizənin qələbə ilə başa çatacağına ümid var olduqlarını ifadə ediblər. Ölüm də olacaq, qətillər də olacaq, başlar da gələcək.